məsuliyyətidir. Hidayət Məmmədzadə. Hörmətli tədbir iştirakçıları, mən çox təşəkkür edirəm zəhməti keçən, əməyi keçən hər bir insana. Həqiqətən burada olmaq çox böyük xoşbəxtçilikdir. Həkimin sadə əməyini qiymətləndirən əlaqədar təşkilatlara, Heydər Əliyev Fonduna və Nomonotus şirkətinə dərin təşəkkürümü bildirirəm. Bu mükafat bizim üzərimizə böyük vəzifələr qoyur. Hər bir mükafat bir məsuliyyətdir. Sizin bu etimadınızı hər zaman doğrultmağa çalışacağım. Çox təşəkkür edirəm hər birinizə. Sağ olun. Üçün həm texniki yardım, həm də ki, maddi yardım göstəririk diabetli xəstələrə. Lakin biz onu anlamalıyıq ki, hər bir insan, hər bir xəstə, ümumiyyətlə əhali bu istiqamətdə həyata keçirən siyasətə dəstək olmalıdırlar. Bu məqsədlə Novo Nordisk 2010-cu ildən biz əməkdaşlıq edirik. Səhiyyə Nazirliyinin başında krinoloq Rafiq Məmməd Həsənov və Azərbaycan Diabet Cəmiyyətinin sədri Müminat Ümərova şəkərli diabet xəstəliyindən əziyyət çəkənlərə dövlət qayğısından danışdılar. MDB ölkələrinin içərisində Azərbaycan birinci ölkədir ki, şəkərli diabet xəstələrinə dövlət qayğısı proqramını qəbul elədi və Cənab Prezident də bu proqramı təsdiq elədi. Hal-hazırda ölkəmizdə olan şəkərli diabet xəstələrinin əksi hamısı demək olar ki, pulsuz şəkərli diabeti müalicə eləmək üçün olan dərmanlarla təmin olunmaq. Bu layihə çərçivəsində mən gördüm nə qədər bizim çox belə istedadlı, yaxşı həkimlərimiz, tədqiqatçılarımız, diabeti öyrədənlər var və bunlara motivasiya vermək, bunları dəstəkləmək çox bu layihənin çox böyük əhəmiyyəti var. Novo Nordisk şirkətinin Azərbaycandakı nümayəndəsi Araş Nosradi Heravi isə vurğuladı ki, bir əsrə yaxın tarixə malik şirkət şəkərli diabeti müalicəsində ən yeni texnologiyalardan istifadə edir və bu xəstəliklə yaşayan insanların həyat keyfiyyətinin yaxşılaşmasına öz tövbəsini verir. Sonda Heydər Əliyev Fondunun və Novo Nordisk şirkətinin birgə təşəbbüsü ilə ölkəmizdə Azərbaycan Changing Diabetes Awards layihəsi çərçivəsində 5 nominasiya üzrə qaliblər mükafatlandırıldı. Səidə Şəfiyeva, Cəfər Qasımov, xəbər.